Hər kəsə salamlar, mənim adım Arzu və kanalıma xoş gəldiniz. Bugünkü videomuz çox maraqlı və rəngarəng bir vlogdan ibarət olacaqdır. Videonun əvvəlində də gördüyünüz üzrə çiləkləri yumaq ilə başlamışdım. Bu da heç də təsadüf deyildir. Artıq havalar istiləşməyə başlamışdır və gilə meyvələrinin sezonu açılmışdır. Mənim qızlarım da xüsusilə də çiləyi dəhşət çox sevirlər. Və səhər yeməyində hətta məndən çilək istəmişdilər. Ona görə də ilk əvvəl çiləklərini verdim onlara. Daha sonra onların nəzərinə çatdırdım ki, bərabər Jungle Park-a yollanacağıq və burada da onların ilk reaksiyasını müşahidə edə bilərsiniz. Onlar çiləklərini yedikdən sonra yollandıq Jungle Park'a. Bu, Olympic Star'ın birinci mərtəbəsində yerləşir və yenilənmiş şəkildə təzədən istifadəyə təqdim olunmuşdu. Biz də iki dəfə idi gedirdik yeniləndikdən sonra. Mənim qızlarım şəxsən çox əyləndirlər. Hal-hazırda da görə bilərsiniz ki, belə mini salon var idi. Orada bir-birlərin saçını daradılar, çoxluca oynadılar, əyləndilər və onlar əylənərkən də biz də yoldaşımla bərabər həmin o Jungle Park'ın düz mərkəzində elə bir alan var idi. Orada oturmaq üçün yerlər var idi, stullar var idi. Bundan da əlavə kafe kimi də oranı istifadə etmək mümkün idi. Yəni ki, nəsələr sifariş vermək olardı. Uşaqlarımız burada əylənərkən, bərabər mətbəxtə belə deyik, yeməklər hazırlayarkən biz də orada oturmuşduq və həm çay içdik, həm yemək yedik, bərabər söhbət etdik. Yəni, həm uşaqlar xoş vaxt keçirdilər, həm də mən yoldaşımla bərabər uzun zamandır ki, tək başına qalıb söhbət edəməyə fürsətimiz olmamışdı. Harasa çıxmağa fürsətimiz olmamışdı. Biz də həmin vaxtı gözəl dəyərləndirdik. Arada sırada da qaçıb gəlirdim qızları. Bəzi nüanslarına lentə alırdım. Burada da görə bilərsiniz ki, mətbəxtdə bərabər yemək bişirirlər. Çox əylənmişdirlər. Həmin o mətbəx hissəsində oynadılar, gözəllik salonundan istifadə etdilər. Sonra isə yollandılar artıq əməli başlı, belə deyək, həyəcan verici olan hissəyə. Burada sürüşkənlər var idi, batutlar var idi, yəni ki, uşaqların əylənə bilməsi üçün toplar var idi, sürüşkənlər və s. yerləncəklər, hər şey var idi, yəni ki, uşaqları üçün. Və mənim qızlarım da çox-çox əyləndilər. Xüsusilə də sürüşərkən böyük qızım çox-çox əylənir. Balaca qızım balacadır, hələ ki, fişodur ki, mən qorxuram biraz onun tək başına bıraxmağa. Ona görə də daimi şəkildə nəzarətimdə idi. İndi görə bilərsiniz ki, batuta hətta gəlmişdik. Çoxluca oynadılar, bolluca yoruldular. Evə qayıtdıqdan sonra inana bilməzsiniz ki, o qədər yorğun idilər ki, çatar çatmaz, yəni ki, təxminən məsələyim ki, 2 saat müddətində yatmışlar. Hər çünki mənim qızlarım günortalar çox nadir hallarda yatırlar. Bu hissəyi indi bitirdikdən sonra yollandıq qum hissəsinə və burada da uşaqlar qum meydançasında bolluca oynadılar. Orada da sürüşkən var idi. Amma qum meydançasında uşağınızı tək buraxmağı məsləhət görməzdim. Çünki bir neçə başqa uşaqlar da olur. Onların yaşları da fərqlidirlər. Əlbəttə ki, bir-birlərinin gözünə qum ata bilərlər. Və yaxud da çox körpə uşağınız vardasa qumu ağzına apara bilər. Ona görə məsləhət görürəm ki, qum meydançasında uşağınızı belə deyək, nəzarət altında saxlayasınız. Daha sonra qayıtdıq yenidən evə, mənim uşaqlarım yatarkən mən də işə qoyuldum və başladım onlar üçün yemək hazırlamağa. Bu pasta al pomodoro adlanır. Bu italyan bir yeməyidir. Yəni ki, anladığınız üzrə pomidorlardan ibarət olan spagetti və yaxud da makaronun hazırlığına bilən çox-çox asan bir yeməkdir. Mən burada çeri pomidorlarından istifadə edirəm, amma hər hansısa bir istədiyiniz bir pomidordan istifadə edə bilərsiniz. Sadəcə olaraq çeri pomidorlarının bişirilməsi asandır. Ona görə də şəxsə mənim üçün rahatdır. Həmçinin çeri pomidorlarının dadı daha şirin olur və mənim uşaqlarım da bunların dadını daha çox bəyənirlər deyə ona görə mən bunlardan istifadə etdim dediyim üzərə. Onları bütöv şəkildə də ata bilərsiniz. Çünki ki, mən onları yarı bölməyi tərcih edirəm. Belə şəkildə bişmə sürələri daha da azalmış olur. Ekstra bir rahat olur. Tez bazar, yəni ki, tələsik vəziyyətlərdə falan hazırlamaq üçün ideal bir reseptdir. Pomidorları doğradıq, daha sonra keçirik soğana. Soğanı da xırda-xırda doğruyursunuz. Əgər siz çox xoşlayırsınızsa, sarımsaq da qata bilərsiniz. Sözünüzə mən sarımsaq qızararkən onun dadını xoşlamıram. Həmçinin mənim qızlarım da sarımsaq qızararkən onun dadını xoşlamırlar. Ona görə də mən qatmağı tərcih etmirəm. Amma orijinal variantında səhv etmirəmsə sarımsaq da var idi. Bundan əlavə, əgər siz hər hansısa bir Provans ədviyyatlarını falan xoşlayırsınızsa, onları da əlavə edə bilərsiniz, bu yeməyinizə qata bilərsiniz. Məsələn, origami falan qata bilərsiniz. Şəxsən mən xoşlamıram, ona görə də onlarda
istifade etmedim. Sonra bir tava götürürük, oraya bolluca kereyağı əlavə edirik. Mənim qızlarım kereyağını da olan yeməkləri çox-çox xoşlayırlar. Sözünüzüm həm mən də, həm yoldaşım da. Ona görə mən bolluca kereyağı istifadə edirəm. Əgər kereyağı istifadə etmirsinizsə, məsələn, zeytun yağından da yararlana bilərsiniz. Burada kereyağının çox olmasına baxmayın. Birazdan buraya hazırlanmış olan spagettilərimizi əlavə edəcəyik. Ona görə yağ, yəni ki, elə bu qədər kifayət edəcəkdir. Yəni ki, nəzərə almağınızı xahiş edirəm. Daha sonra soğanlarımızı qızartdıqdan sonra biraz qarışdırırıq. Artıq öz zövqünüzə qalıb. Bəziləri soğanı biraz diri xoşlayırlar. Həmin mərhələdə də məsələn pomidorlar əlavə etmək olar. Biz biraz daha ölmüş variantında xoşlayırıq soğanları. Ona görə də yaxşıca qızardıram. Daha sonra isə pomidorçuqlarımızı əlavə edirəm. Pomidorlar soğanlar burada bişməkdə olsunlar. Bir qazanda da su qoyuram, başlayıram onu qaynatmağa. Burada pomidorlarımız podlivkası hazırlanarkən əks tərəfdə də suyumuz qaynamağa doğru gedir. Duzunu, istiotunu əlavə edirik. Dediyim üzrə istədiyiniz hər hansısa bir ədviyyatlar vardırsa, öz zövqünüzə görə Provans məsələn ədviyyatları falan da əlavə edə bilərsiniz. Biz ailəvi olaraq xoşlamırıq çox da hədsiz ədviyyatlı yeməklər, ona görə də mən əlavə etmirəm. Çox-çox asan bir reseptdir. Ətsizdir. İnanın mənə ki, bütün ətli yeməklərdə hətta mənə gəlir ki, daha dadlıdır. Suyumuz digər qazanda gördüyünüz üzrə qaynadı. O qaynadıqdan sonra da duzunu falan əlavə etmişəm artıq ona və keçirik artıq spagettiləri bura əlavə etməyə. Mən spagetti istifadə etdim, amma sizin ürəyiniz istəyirsə və körpə uşağınız vardırsa misal üçün başqa növ makaronlar tərcih edə bilərsiniz. Məsələn, bantik formasında olanlar, penne formasında olanlar və s. və ilaxır. Artıq dediyim üzrə öz zövqümüzə qalmışdır. Bu arada mən spagettiləri qəti şəkildə qırmıram. Mənim uşaqlarım da artıq alışmışdırlar. Onları yaxşı şəkildə buraraqdan belə deyək, istifadə edə bilirlər, yiyə bilirlər. Yəni ki, çəngəlin köməyi ilə ona görə problem yaranmır bizim ailəmizdə. Mən bütöv paket istifadə etmirəm. 4 nəfərik biz. Mənə yarım paket kifayət edir, yəni ki, spagettin istifadə olunması. Bu da artıq sizin öz zövqünüzə qalmışdır. Ailənizdə nə qədər çox yeyilir və s. və ilaxır. Bunu artıq özünüz dəyərləndirir. Süzədə bilərsiniz bu arada. Spagetti hazır olduqdan sonra, makaron hazır olduqdan sonra mən süzməyi tərcih etmirəm. Birbaşa ilə biraz suyunu axıtdıqdan sonra birbaşa podlivkamızın üzərinə əlavə edirəm. Bütün hamısını əlavə etmədim. Yavaş-yavaş hissəsi əlavə edirəm. Yaxşıca qarışdırıram. Baxım, görüm ki, podlivkaya nə qədər kifayət edəcəkdir, nə qədər artıq qalacaqdır və s. və ilə. Çünki belə hallarda olur. Hərdən nə olur ki, məsələn, podlivkamız çox çıxır və yaxud da əksinə spagettimiz çox çıxır. Mən spagettini al dente şəkildə bişirəcəm. Cəmi 8 dəqiqə bişirirəm. Yəni ki, belə deyə bizim dilimizdə çevirdiyim zaman alaçiymi deyim, belə şəkildə alınır. Amma bu şəkildə mən yeməyi tərcih edirəm. Daha sonra isə üzərinə pendirini əlavə edirik. Əslində, parmigiano əlavə edilsa, bu yemək əlbəttə ki, daha dadlı olardı. Təəssüf ki, mənim qızlarım parmigianonu xoşlamırlar, yəni parmizanı xoşlamırlar daha doğrusu. Onun dadı biraz qorki olduğuna görə sevmirlər. Mən burada adi pendir əlavə etməklə kifayətləndim. Üzərinə də bazilik əlavə edirəm. Bazilik Azərbaycan dilində səhv etmirəmsə ağ reyhan olaraq keçir. Əgər yanılıramsa məni kommentariya bölməsində düzəldin. Səhv etmirəmsə ağ reyhandır. Ağ reyhan əlavə edirik. Bu arada spagetti, ümumiyyətlə pastaların hamısı, yəni pasta bizim deyildə makaron olaraq keçir. Bütün makaron növlərinin hamısı ağ reyhanla inanılmaz dərəcədə dadlanır. İnanılmaz uyum içərisində olurlar. Mütləq əgər yoxlamamızınsa yoxlayın. Hədsiz dərəcəyə dadlı alınmışdı və artıq yeməyimiz hazırdır. Həm mən, həm uşaqlar, həm də yoldaşım çox-çox bəyəndik. İnanın mənə, ətli xörəklər də min qat daha dadlıdır. Mən belə yeməkləri yeməyi daha çox xoşlayıram, nəinki ətli yeməkləri. Hərçənd ki, uşaqlar üçün, indi yoldaşım üçün də həftədə heç olmasa 4 dəfə ətli yemək bişirirəm, amma özüm ətsiz yeməklər tərcih edirəm. Onu daha öncəki videolarda da sizə demişdim. Mütləq yoxlayın. İnanın mənə, hətta ən çox ət yeyən, əgər qohumunuz və yaxud da ailə üzvünüz vardırsa, onlar belə bunu yaxşıca qiymətləndirəcəkdirlər. Axşam üstü isə mən keçdim fırçalarımın və sponjlarımın yuyulmasına. Gördüyünüz üzrə fırçaları necə mən yuyuram? Çox sadə şəkildə adi bir sabun götürürəm və sabun vasitəsilə onları yuyuram. İlıq su altında mən yumağı tərcih edirəm. Çünki çox soyuq su olduğu halda düzdür fırçaları xarab eləmir soyuq su. İsi su düzdür xarab eləyir. Amma çox soyuq su olduğu hallarda da fırçalar yaxşı yuyulmur. Yəni ki, xüsusilə də tanalı kremin fırçaları yaxşı yuyulmur. Ona görə də ilıq su tərcih etsəz yaxşı olardı. Sponjumuzu yuduq çox sadə bir şəkildə. Sonra yenə də sabunumuzu götürürük və fırçalarımızı həmin sabunu bulayaraqdan yaxşıca içərilərini yumağa başlayırıq. Hətta görə bilərsiniz ki, rakovanın içərisindən çirkli sular axmağa başlamışdır.
Bu şəkildə mən yuyuram və daha sonra da adi dəsmalın üzərinə qoyaraqdan onları quruduram. Mən həftədə deyim sizə ki, həftədə bir dəfə 10 gündə bir falan fırçalarımı yumağı tərcih edirəm və əgər sizin təbii qıllı fırçanız vardırsa, o zaman onların saxlayarkən də diqqət etməyinizi xahiş edirəm ki, formaları falan pozulmasın. Bu qədər. Bugünkü vlogumuz bundan ibarət idi. Ümid edirəm ki, sizə maraqlı və faydalı ola bildim. Əgər bəyəndinizsə, like etməyi və kanalıma abunə olmağı unutmayın. Gələn səfərki videolarımızda görüşmək üzərə. Sağlıqla qalın. Və sağ olun.